Sabahınız hayır olsun, gününüz aydın olsun. Güne doğru ikinci saatle efirini devam ettirir. Ve size bir sualım olacak. Hiç özünüz özünüze mektup yazmışsınız mı? Belki de bu sözüm hiç de bir mənalı karşılamayacak. Bu kız ne deyir? Özü insan da özüne mektup yazar diye düşüneceksiniz. Ama insan belki de özüne mektup yazdıqda belki de bütün fikirleri aydınlaşabilir. Belki de tamamıyla başka bir hayatının notlarını, məqamlarını dindirebilir. Bak, bir kızımız var ki o özüne mektup yazıp 14 yaşlı bir kız 45 yaşlı özünə məktub yazıb. Biraz sonra bax bundan danışacağıq sizə. Mən isə həmin məktubu yazan qızı sizə təqdim edim. Respublika Fən Olimpiyadalarında tarix fənni üzrə ikinci yeri tutan Respublika üzrə Aytaç Hüseynli bizimlə bərabərdir. Aytaç, hoş gəlmişsən. Sabah xeyir olsun. Çox sağ olun. Biz sənin həm bu fən olimpiyadadakı qalibiyyətindən söhbət açacağıq, həm də sənin bu inşana toxunacağıq. Çünki mənə maraqlı gəldi bunun başlığı və s. Düzü içini tamamilə oxumadım, amma indi veriliş müddətində çalışarak ki, oxuyaq. Bir qədər özün haqqında məlumat ver. Neçə yaşın var, hansı məktəbdə oxuyursan, hansı fənləri daha çox sevirsən, qiymətlərin necədir? Mən Hüseynli Aytaç Elçin qızı, Şəki şəhər 5 saylı tam orta məktəbdə təhsil alıram. Sevdiyim fənlər əsas tarix fənnidir, ən başda olmaqla, sonra Azərbaycan dili, ədəbiyyat, riyaziyyat. Ümumiyyətlə, demək olar, bütün fənləri xoşlayıram. Daha çox ama maraq dairəm olan çox fənlər əsas tarixdir. Əlaçıyam, üçüncü qrup üzrə hazırlaşıram. Kim olmaq istəyirsiniz? Hələ dəqiq qərar verməmişəm, ama ola bilsin ya diplomat ya tərcüməçi arasında ingilis dili fənni üzrə. Onlar arasında gedib gəlirəm. Yani. Ama en çok sevdiğiniz fən tarix? Tarix fəni, bəli. Niye məhz tarix? Nəsə marağım var bu fənlə qarşı, həm də müəllimlərim, müəllimim yaxşıdır. Yani, adətən müəllimlərin də rolu çox böyük olur uşaqların, şagirdlərin hansı fənini sevməsində. Sevdiyi müəllimin fənini şagird daha çox sevir ola bilər. Həm insanın bir, mən də məsələn texniki fənləri bir o qədər də sevməmişəm, baxmayaraq ki oxumuşam, amma humanitar fənləri çox sevmişəm. Yaxşı Aytaç, bu fən olimpiyadaları nə vaxt keçirildi və necə oldu ki, sən Respublika ikincisi oldun? Əvvələn bizə gəlib dedilər ki, Respublika fən olimpiyadalarında iştirak etmək istəyən şagirdlər adlarını versinlər. Mən də tarix fənni üzrə adımı yazdırdım. Sonra yanvar ayında birinci mərhələyə keçirildi. Orada test üsulu ilə, ilk iki mərhələ test üsulu ilə keçirildi. Ən yüksək nəticələr göstərmiş şagirdlər digər mərhələyə nəticə vəsiqə qazandılar. Bundan sonra axırıncı aprelin 22-24 arası humanitar fənlər üzrə final mərhələsi keçirildi. Burada da bu yazılı formadaydı. 5 sual bizə təqdim olundu. Ən çox bal yığmış şagirdlərə də belə yerlər verir, 1-2-ci, 3-cü yerlər. Şəkildən neçə şagird təqdim etmişsiniz? Şəkildən Respublikanın final mərhələsində 12 şagird vəsiqə qazanmışdı, amma qalib olan 4 şagird oldu. Bunlar 3-cü yerlər, yalnız sən 2-ci yer. Nə mani oldu 1-ci yeri qazanmağına? Düzünü desəm, mən özüm də bilmədim. Çünki birinci yer ola bilərdim, lakin məndən əvvəlki şagirdin balı artdı, 5-6 bal. Yəni, necə oldu bilinmədi, amma yəni, elə oldu ikinci yer. Deməli, burada sonuncu turda belə deyək, yenidə test üsulu idi? Yox, açıq suallar təqdim olmuşdu. Açıq sual, neçə sual? 5 dənə sual. 5 sual idi, neçəsi cavablandırıldı? 5-ində cavablandı, bəli. Bəs nə baş verdi? Bu ikinci yer oldu? Elə bir, hər suala uyğun ballar verilirdi. Aha. Həm də məsələn, ən maksimum bal neçə baldır? Orada elə hər sual üçün fərqli idi. Məsələn, bir sual xəritə məsələn düşmüşdü. Ora 4 bal verilirdi. 4 dənə ölkəni. Əgər birini qeyd eləməsə, oradan 1 bal çıxılırdı. Digər cədvəl var idi. Hərəsinə 2 bal verilirdi. O ümumilikdə 14 bal. Yəni 50 bal maksimum 50 bal idi. 39 bal yığmışdı. 39 yığa bilmişsən. Aydındır. Bəlkə də elə bu bal söhbətinə görə sən ikinci yerə layiq görürsən yəqin ki, hə? Hansı suallar idi tarixdən bəs? Yadındadır mı bu sual? Bəli, yadındadır. Biri sual özün deyim. Roma papasının özünü vassalı hesab edən dövlətlər Avropanın xəritəsi idi. Onu da biz qeyd eləməliydik 4 dənə ölkəni. Sonra İtaliya intibah mədəniyyətindən düşmüşdü. Heykəltaraşlar, rəssamlar. Sonra Səfəvi Osmanlı müharibələri düşmüşdü, onların müqavilələri yazmalıydıq. Həmin müqavilə imzalayan hökumdarı hər iki tərəfdə, ili, şərtləri. Bir Səfəvi Ordeni Şeyx Heydərin dövründə, bir də Quba xanlığının Rusiya, Osmanlı və İranla diplomatik münasibətləri haqqıdır.
Azərbaycanla bağlı sual, bir sual olub. İki sual. İki sual olub. Üç sual Azərbaycanla bağlı, iki sual dünya tarixi. Ümumiyyətlə, sizin üçün hansı daha çox maraqlıdır? Azərbaycan tarixi. Çünki öz tariximizi biz bilməliyik, yəni gələcək nəsillərə də ötürməliyik bunu. Ümumiyyətlə, patriot insansan. Yəni, vətənə sevgin var. Bəli, əlbəttə, tarix sevən insanlar demək olar ki, vətənə sevgisi daha çox olur, yəni, nisbətdə. Yəni, mən sən tarixi seçməyindən bunu hiss etdim ki, yəqin ki, sən vətənə olan sevgindən dolayı öyrənmək istəyirsən. Bəs maraqlıdır mənim üçün. Bax, tarix fənini çox sevirsən və deyirsən, vətənimi də çox sevirəm. Azərbaycan tarixindən söhbət gedirsə, tariximizin hansı məqamı sənin üçün daha ağırlıdır, kaş ki, bu olmayardı deyirsən, fərq yoxdur bu hansı ildir? Əsasən, Gülüstan və Türkmənçay müqavilələrindən sonra Azərbaycan iki dövlət arasında yarıya bölündü. Bu, bizim üçün çox faciəli bir dövrdür. Yəni, Azərbaycanın indiki ərazisi qədimdə çox-çox böyük olub. İstəyərdim ki, bu torpaqlar qayıtsın. Sonra da Qarabağın işğalı erməni separatçıları tərəfindən istəyərdim ki, olmazdı bu. Əgər olmasaydı, bizim üçün daha yaxşı olardı. Ümumiyyətlə, özünlə, həm yaşıtların arasında bir fərq hiss edirsən mi dünya görüşündə, fikirlərində və s. Və yaxud da sənin tarixlə bağlı düşüncələrin var, deyirsən ki, bu müqavilər kəşk olmayadı, Azərbaycan bütöv olardı və s. Bəs sənin yaşıtların fikirlər necədir? Yəqin ki, onlarınki də elə olar, düzdür, arada bir fərqlər olur, amma aşağı-yuxarı. Yəni, hər bir şagird də vətəni sevir, yəni sevməlidir. Çox yaxşı, bu da sənin həmin fən olimpiyadasındakı uğuruna görə qazandığın gümüş medal yəqin, hə? Bəli. Göstərək bunu da nümayiş etdirək. Bu, Aytacın qazandığı bir uğurdur. Təbrik edirik səni Şəki təhsili adından. Şəki təhsilinin qazandığı bir uğurdur bu. Ümumiyyətlə, Azərbaycan təhsilinin, Azərbaycan gəncinin, Azərbaycan yeniyetməsinin qazandığı bir uğurdur. Tarix fənini çox sevirsən dedin, amma sən... Ədəbiyyat adamlar, ağımlar. Digər bir sahədə də göstərmişsən, 45 yaşlı özümə məktub adlı bir inşa yazmışsan. Bu inşanı yazmağının səbəbi nədir və bu inşa hansı şəkildə qiymətləndirildi, harada təqdim olundu? Bizə məktəbdə mövzular 3 dənə mövzu verildi. Mənim ən sevdiyim ədəbi qəhrəmanım, Bəxtiyar Vahabzadənin ana dili şeirinin tərənnümü, bir də 45 yaşlı özümə məktub. Düzü bunu eşitəndə mənə ayrıca bu mövzuya dair maraq yarandı. Öz-özümə fikirləşdim ki, mən heç belə məktub yazmamışam və yazmaq istədim. Bir ay yazdım bu inşanı, ondan sonra təqdim edəm. Bir ay müddətində? Bəli. Necə bir ay? Yəni, hər gün oturdum, biraz da yazdım. Yox, belə də ilham gəldikcə deyə yazdım, yəni ağlıma fikirlər gəldikcə bir yerə qeyd elədim. Ondan sonra Azərpoçla inşamı göndərdim. Hara göndərdiniz? Bakıya göndərildi, oradan seçilib, yəqin bura qayıtmalıydı, sonra oradan seçilib. Bu, ümumiyyətlə, inşa müsabiqəsi elan olunmuşdur. Bəli. Hansı bir qurum tərəfindən bu elan olunmuşdur, yoxsa bu təhsil nazirliyi? Bunu Azərpoç keçirir, yəni. Aydındır. Hələ ki, inşadan bir səs oraq yoxdur, hə, qalib olub-olmadığınla bağlı. Bəs nəsə oxuya bilərsən, bu inşanı səsləndirə bilərsən ki, biz tanış olaq, görəsən 14 yaşında, 45 yaşlı özünə necə məktub yazmışsan? Bugün mənim doğum günümdür. İllər ötür. İnsan yaşa dolur. Hər şey zamandan asılı olduğu halda, zaman heç bir şeydən asılı olmayaraq öz axarı ilə gedir. Qəribə deyilmi? Hər il yaşlanır, ölümə bir addım daha yaxınlaşırıq. Amma bunun fərqinə varmadan, yenə hər il olduğu kimi hər kəs unudulmuş rolunu oynayır. Bir neçə yoldaşım məni təbrik edir. Şəhərin ışıqları ağdan gecəyə döndüyündə, tortun üzərindəki şamları firmə vaxtı gəldiyində tort kəsilir, hədiyələr verilir. İnsanlar öz dünya görüşü ilə bağlı arzularını dilə gətirirlər. Sağlamlıq, şans, pul, təhsil. İçlərindən biri həyatda öz yolunu tapmağını diləyirəm, dedi. Bunu eşidənə qədər heç özümlə qarşılaşma fürsəti verməmişdim. Bütün bu arzuları düşünürəm. Bu arzular məni məndən 30 il sonra yaparır. Xəyala dalıram. Və bu xəyallarla xarici görkəmini az-çox təsəvvür etdiyim birinə məktub yazıram. Bu məktub sahibinə nə vaxt çatacaq? 30 il sonra. Ey 45 yaşlı özüm, salamlar. Məni səndən, səni məndən daha yaxşı tanıyan tapılmaz. Qəlbimin dərinliklərində olan sirlərimdən, arzularımdan yarandın sən, yaxşılarımdan, yamanlarımdan yarandın sən. İndi haralardasan, həyatın harasındasan, insanlar üçün nə qədər önəmlisən? Əgər həyatın axışı ilə gedirsənsə və özünə vaxt ayırə bilmirsənsə, bu məktubu oxumazsan. Amma əgər oxusan, bir dəfə düşün.
Sənə bu məktubu yazdığım illərdə hədəflərin nə idi? Nə qədəri gerçəkləşdi? Yetəri qədər çalışdın mı? Həyatın girdabında çabaladın mı? Unutma ki, sən sadəcə etdiklərinin deyil, etmədiklərinin də cavabdehisən. Axtardıqlarını tapdın mı? Düzlüyü, sədaqəti, dostluğu, xoşbəxtliyi, yoxsa hələ də axtarırsan mı? Unutma, xoşbəxtliyə gedən yol yoxdur. Xoşbəxtliyin özü bir yoldur. Bu yol bəlkə də sənin qabağına çoxdan çıxıb, lakin sən bunu görməmsən. Əlimizdə bir çiçək varkən, gözümüzə yalnızca tikanları görünər. Uzaqlarda isə daha zərərli bir tikan vardır. Amma gözümüz onun çiçəyini görər. Həyatın qanunudur bu. Bəlkə suallarına cavab tapmamağının səbəbi elə bu qanundur. Sənə məsləhətim həyatda həmişə xoşbəxt olmağa can atma. Əgər həmişə xoşbəxt olsan, xəyalını quracaq nəyin qalar? Bəs özünə çatdın mı? Həyatın məqsədi özünə çatmaqdır. Halbuki hər kəsə yaxınlaşar, hər yerə çatar, bir tək özündən uzaq qalar insan. Hər yeri, hər şeyi kəşf edər, amma qaranlıqlar və pərdələr icazə vermədiyi üçün öz içindəki səssiz-səssiz dayanan okeanlardan xəbəri belə olmaz. Öz yolunu tapmaq üçün çıxmaq lazım olan iki səfərin vardır. Biri özünü itirmək, digəri tapmaqdır. Yetər ki, yoluna başla. Minlərcə kilometrlik yol belə bir addımla başlamırmı? Hərəkətə keçmək üçün bütün şərtlərin mükəmməl olmasını gözləmə. İnsanlar öz vəziyyətləri ilə əlaqədar həmişə olanki şərtləri günahlandırarlar. Mən isə şərtlərə inananlardan deyiləm. Çünki bu dünyada yol olan kəslər, ayağa qalxıb istədiyi şərtləri axtaran, tapa bilmədikdə isə yaradan insanlardır. Həyat rüzgar kimidir, keçib gedir. Lakin qasırğanın sakitləşməsini gözləmək deyil, qasırğanın gücü ilə soğurulub getmək də deyil, o gücə qarşı qoyaraq yüksəlməkdir yaşamaq. Yağışda rəqs etmək, qırılan bir ayaq biləyinin üzərində xas-xas oynaya bilməkdir. Başlanan hər şey bitməyə məhkumdur. Ən uzun, ən çarəsiz gecəni düşün. Səhər olmadı mı? Ey Adəm, talinin Sisifosdan fərqli olduğunu kim söylədi sənə? Sisifos da kim deyə sual verəcəksən? O ki, ömrü boyu bir qayanı dik bir dağın zirvəsinə itələməyə məhkum edilən bəxtsizdir. Nə zaman zirvəyə çatsa, qaya əlindən qaçar və Sisifos hər şey yenidən başlamaq məcburiyyətində qalar. Yolu yoxdur, ey sirdaşım. Axtarıb tapacaqsan, ümid edəcəksən. Çünki bu dünyada günəş yalnızca ümid edə bilmə qabiliyyətinə malik insanların üzü suyu hörmətinə doğar. Pessimist olmağa haqqın yoxdur. Həyat səni çətinliklərə geri çəkirsə, deməli daha böyük şey doğratacaqdır. Ey sirdaşım, suallarım davam edir. Fikirlərin dəyişdi mi? Həyata baxışın dəyişdi mi? Dünən sənə doğru görünənlər bugün də elə görünürmü? Yaxud da əksinə, peşmanlıqların, yalanların çoxaldı mı? Doğruların azaldı mı? Bu suallara cavab vermək şansın ümid edirəm ki, olacaq. Bu məktubu sənə 5 il, 10 il, 20 il sonra da yazacam. Görək zamanın səndən apardıqları, gətirdiklərindən çoxmu? Məktubumu sonlandırmazdan əvvəl çox sevdiyim görkəmli şair Bəxtiyar Vahabzadənin şeirindən bir parça demək istərdim. Yaz aylara aşıb daşan selmisən, bu dünyanı oyuncaq mı bilmisən? Həyat səni güldürəndə gülmüsən, hünərim var, ağladanda gül görüm. Özünə yaxşı bax özün, zaman səni dəyişdirməsin. Həyat səni ağladanda belə hər şeyə inat gül, çünki bu həyat ona gülənlərə gözəldir. Çox gözəl. Çox gözəldir. Mən səni təbrik edirəm və sənə uğurlar arzu edirəm. Əgər mən bu inşanı qiymətləndirsəydim, mən bunu birinci yerlə qiymətləndirərdim. Mən də düşünməyə vadar etdim. Sən görəsən, mən 45 yaşında məsələn necə düşünərəm, həyatım necə olar deyə düşündüm. Bəlkə də bizi izləyən tamaşaçılar da elə mənimlə eyni fikirdə oldular. Bəlkə də onlar da indi düşünəcəklər illər sonra mən necə olacam, harada olacam. Xüsusilə də gənclər, yəni hələ ki bir qərar verməyiblər, hələ ki bir həyat seçməyiblər. Çox maraqlıdır. Mən səni alqışlayıram və sənə gələcək həyatında uğurlar arzu edirəm. Çox istəyərdim ki, sən çox arzuladığım bir yerdə olasan və öz vətənin üçün müəyyən bir müsbət nələrsə edə biləsən. Hər halda mən bu bacarığı səndə görürəm. Bəs valideynlərin necə? Səni dəstəkləyirlərmi? Ananla bura gəlmişsən, ananla sənin uğurlarını yəqin sevinməmiş deyil. Əlbəttə ki, mənim həmişə uğurlarımın arxasında valideynlərim durub. Onlara çox təşəkkür edirəm mən dəstək olduqları üçün, hər bir an yanında olduqları üçün. Yəni belə... Müəllimlərim necə? Müəllimlərim, yəni mənim bu uğurları qazandıqlarımda ən birinci rol olan
valideynlerim, sonra da müəllimlerim de. Yani həmişə onlara minnettar olmuşam, ömrüm boyu da minnettar olacağım. Çok yaxşı. Qarşıda bəs nə məqsədlər var, hansı işler var, hansı bir layihələr var mı orada iştirak etmək istəyirsən mi? Onlar inşallah olduqca, qarşıma çıxdıqca inşallah. Sən bizim keçən verilişlərimizdə də olmuşdun. Niyəsə mən səni inşaala bağlı, sanki hansı bir inşaala, inşa müsabiqəsi ilə bağlı mı danışmışdıq səninlə? Belə xatırlayıram, amma sən deyirsən ki, belə bir şey olmayıb. Bəlkə də bu mənim yaddaşımda belə qalıb, amma sən yadıma gəlir ki, 20 yanvara həsr olunan verilişdə sən gəlib bir məruzə etmişdin. Və eyni zamanda da bir şeir səsləndirmişdin. Bu yadımda da aslında o məruzə də çox yaxşıydı, çox məntiqli idi. Hər halda sən bəlkə elə kanala isə gəlib işləyəsən, elindən başlayıb işləyəsən və müəyyən yazılar yazasan. Bu da maraqlı olar hər halda. Tamaşaçılara son olaraq nə söyləmək istəyirsən? Mən izlədikləri üçün təşəkkür edirəm, vaxt ayırdıqları üçün. Biz de sana teşekkür ederiz ve ben sevindim ve pozitif düşünceler beynimde çulgladı ki bak bizim böyle gençlerimiz var, mektebde təhsil alan böyle şagirdlerimiz var ve bu bizim gelecek neslimizin nümayəndələridir. Artık inkişaf edir, her şey ne güzel. Vaxt var idi ki uşaqlar sanki bir cümle böyle yazabilmirdiler ama bugün uşaqlar öz fikirlerini necə aydın şekilde ifadə edə bilirlər. Bak bütün bunlar bizim uğurlarımızdır ve bizim geleceğimizin parlak olduğunu gösterir ve biz de çalışırıq ki bir istedadlı yeni yetimleri, bir istedadlı uşaq gəncləri verilişlərimizdə göstərək, çəkək və bütün ictimaiyyətə tanıdaq. Hansı ki, dünən də biz elə uşaqları çəkib göstərmişdik və onların fikirlərini, düşüncələrini, qabiliyyətlərini, istedadlarını hər kəsə nümayiş etdirməyə çalışmışdıq və bugün də elə bir qədər düzdür. Uşaq hesab etmək olmaz, yeni yetmədir, gənc nəslin gələcək nümayəndəsidir deyək, ancaq bugün də onun istedadını çəkib göstərmək istədik sizə. Düşünürəm ki, az da çox da olsa sizə onu tanıda bildik. Uğurlar sənə, dərslərində uğurlar, gələcək həyatında uğurlar və bütün istədiklərini zaman qoy sənə imkan versin ki, eyni vaxtda sığışdıraraq həll edə biləsən. Bizim sefirimiz davam edir. Günə Doğrunun qonaq bölümündə biz danışdıq Aytaç Hüseyni ilə Respublika Fən Olimpiyadalarında tarix fəni üzrə ikinci yerə sahib olan bir məktəblimizlə. Efirimiz isə davam edir digər önəmli mövzularımızla.